Gənclər və İdman Nazirliyi və Elm və Təhsil Nazirliyinin birgə təşkilatçılığı, Bakı Şəhər Alqası Əməliyyat Şirkət və Müvafiq İdman Federasiyalarının dəstəyi ilə ölkəmizdə ilk dəfə keçirilən məktəblərin Respublika İdman Olimpiyadasına bugün yekun vurulub. Olimpiyadanın sonuncu günündə boks üzrə final görüşləri keçirilib. 6 gün davam edən yarışlarda ölkənin 32 komandasını təmsil edən 168 idmançı mübarizə aparıb. Final döyüşlərində qalib gələn boksçular Olimpiyadanın qızıl medallarına sahib olublar. Məktəblərin Respublika İdman Olimpiyadası çərçivəsində iştirakçılar ağırlıq qaldırma, atletika, badminton, basketbol, boks, judo, Yunan-Roma güləşi, sərbəst güləş, bədii gimnastika, stolüstü tenis, taekvondo və velosiped idmanı növləri üzrə qüvvələrini sınayıblar. Yarışlarda ölkənin 59 şəhər və rayonunu təmsil edən 2000-dən çox məktəbli iştirak edib. Olimpiyadada Elm və Təhsil Nazirliyinin, Gənclər və İdman Nazirliyinin tabeliyində, eləcə də Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən uşaq gənclər idman məktəblərinin yetirmələri mübarizə aparıblar.